Azərbaycan musiqisi, muğamı demək olar ki, dünyanın hər yerində sevilir və dinlənilir. The Voice beynəlxalq vokal layihəsinin lisenziyalı özbək versiyası olan səs vokal layihəsinin iştirakçılarından birinin Bayati Şiraz muğamını ifa etməsi də bunun daha bir nümunəsidir. Vətən sevməyən insan olmaz, olsa da o şəxsdə vicdan olmaz. Dilnoza Akbarovanın ifası təkcə layihənin peşəkar münsiflər heyətini və studiyadakı tamaşaçıları deyil, müğənninin Instagram səhifəsində coşqulu şərhlər yazan azərbaycanlı sosial şəbəkə istifadəçilərinə də valeh edib. Səs verilişinin özbək versiyasının münsifləri heyətinə əfsanəvi yalla qrupunun rəhbəri Fərrux Zakirov, Özbəkistanın əməkdar artisti Sevara Nəzərxan, Bolalar qrupunun solisti Tahir Sodikov və xalq artisti Özbəkistanın mədəniyyət naziri Ozodbek Nazarbekov daxildir. Bayati Şiraz 7 əsas Azərbaycan muğam dəstgahlarından və muğamın ən geniş yayılmış formalarından biridir. Bu muğamın xarakterini vaxtilə görkəmli Azərbaycan bəstəkarı Üzeyir Hacıbəyli kədər sözü ilə ifadə edib. Bayati Şiraz muğamının müasir improvizəsi Qarabağ Bülbülləri ansamblının bədii rəhbəri Murad Rızayevə məxsusdur. Bu versiyanı ilk dəfə Qarabağ Bülbülləri ansamblının üzvü Tacir Şahmalıyev ifa edib. 2021-ci ildə Şuşada keçirilən Xarı Bülbül festivalında Kənan Bayramlının ifasından sonra yenidən populyarlaşıb. Gülnas Hacıyeva, Seymur Novruzov, Sevgəlizadə, Mədəniyyət Xəbərləri.